alovun qığılcımı və onun törətdiyi ağla gəlməz dəhşətlər. Yəni insanlar illərlə əziyyət çəkirlər, qabar olan əllər hesabına mal mülk yığırlar və göz qırpımında nə baş verir? Ani qığılcım baş verir və bütün yığılan mal mülk həmin o qığılcımın qurbanına çevrilir. Bugün mala mülkə ziyan dəydi, dolayısıyla da ürəklər yandı. Nələr baş verdi? Yanğınların arealı ölkənin hansı hissələri ilə məhdudlaşdı? İzləyək. Sumqayıtda səhər saatlarında bir dam altında olan mağaza və kafe yanıb. Ümumi sahəsi 1300 kvadrat metr olan obyektlərin yanar konstruksiyaları 350 kvadrat sahədə yararsız hala düşüb. Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Mərkəzinin Yanğından Mühafizə İdarəsinin əməkdaşları hadisə yerinə cəlb olunublar. Alov ram edilib və digər tikililərə keçməsinin qarşısı alınıb. Obyektlərin sahibinə isə xeyli ziyan dəyib. Neftçalada isə sərnişin avtobusu yanıb. Hadisə rayonun Dördlər kəndi ərazisində qeyd alınıb. Belə ki, Neftçala Avtonəqliyyat Açıq Səhmdar Cəmiyyətinə məxsus 38 yaşlı Elşən Məmmədovun idarə etdiyi baz markalı sərnişin daşıyan avtobus Salyan Neftçala avtomobil yolunda hərəkətdə olarkən anidən alovlanıb. Avtobusda olan sərnişinlər dərhal təxliyə ediliblər. Hadisə yerinə gələn Neftçala rayon yanğından mühafizə hissəsinin iki yanğın söndürən maşını və canlı qüvvəsi alovu söndürüb. Göranboyun Nadir kənd kəndinə malqara üçün ot gətirib satan Samux rayon sakini Hafiz Məmmədovun Kamaz markalı yük avtomobili isə yüksək gərginlikli elektrik naqilinə toxunduğundan alışıb. İri tonnajlı avtomobili söndürmək mümkün olmadığından əraziyə yanğın söndürənlər çağırılıb. Alov ram edilsə də Kamaz banına yığılmış 8 ton ot bağlaması ilə birgə yanaraq yararsız hala düşüb.